Peygəmbər də sizə çətinlik yüz verəndə aleykum bil Quran, sizə Quran oxumağı tövsiyə edirəm. Müəyyən bir mövzu tutun, o mövzu ilə onu oxumağa başlayın. O gözlə oxuyun ayələri. Məsələn, bir dənə mən mövzunu özüm üçün fikirləşirdim, bölüşüm sizə. Bu gözlə kimsə oxusa oxusun. Görün Allah kimləri sevir Qurani Kərimdə. Ayələr bizə nə qədər ayə və mən kimləri sevirəm. İnəllaha yuhibbul mutahhirin. Özünü paklayanları sevirəm. Aha. Özümü paxtıramcı mədə də sevir. Nə belə. Nəçədən ayağa çıxıb mənə ki, deyim mən falan kəsi sevirəm. Səbir eləyənləri məsələn, falan kəsləri sevirəm. Bu gözləni açıb bir ayələri oxuyun, sonra baxın sizdə hansı xüsusiyyət var, yoxdur. İkinci tərəfə keçin. Lə yuhibbu sevmirəm bəzi insanları mən. Kimi sevmirsən, yarəb bəlāləmin. Fərihin yersiz sevinənləri yersiz sevinənləri. Yersiz kimsə sevinər, harda sevinər? Quranda bir ayət buyurur məsələn peyğəmbərimiz haqqında. İn tusibkum seyyə yafrahu. Sənə bir çətinlik üst təndə bəziləri sevinir. Bir nəfərin vəziyyəti pisləşdi bu sevinir. Dirsən sevinirsənsə mənim səndən xoşum gəlmir insallah deyir. Heç xoşum gəlmədi mənim səndən. Nə pisbəndəsən sən. Qonşu uşağı uçurma gəyib bu sevinirib. Fılankəsə çətinlik üstü bu sevinir. Fılankəs bədbəxt olub bu sevinir. Bir var bəşəriyyətə qənim kəsən bir insan məhv oldu getdi sevinərlər. Onun şim yoxdu içməni. Dirə belə sevilənləri sevmirəm ha. Bir də nə ayədiyimsə, İnəlloha yuhibbu təvvabən. Təvvabları sevirəm mən. Təvvab kimdir? Bir var Təib tövbə eləyən, təvvab tövbə eləyəndir demirlər yalnız. Təvvab o kisdir ki, taib odur ki, bir də nə gunah elibdir. Allah mənə bağışdı. Allah dedi, bağışladım, bu getdi. Təvvab odur ki, gecə də əlin qaldırır deyir mənə bağışla. Gündüz də deyir mənə bağışla. Hərdən yaddan düşür gözündən yaş tökür. Sədəqə çıxardır, verir. Yaxşılıq eləyir. Hərdən Allah nemətləri ona verəndə başlayır ağlamağa, deyir, "Ya Rəbb-ül-aləmin, mən sənə o günahı niyə elədim?" Mən onu səni niyə elədim? Hə? Mən buna layiqəm indi sən mənə bu qədər yaxşılıq edirsən? Təvvab buna deyirlər. İnnə Allaha yuhibbu at-tawwab. Təvvab, Təvvabı sevərəm. Bə, bə, bə. Qapıtdı da açıldı düzbə. Sevirəm. Çox istəyirəm səni. Adamda bir bir başqa xəjalət də gəlir. Məni niyə çox istəyirsən, eş? Yəni də səvrandır, yaxşı insansandır, tövbə eləmsən axı sən. Maşallah qayıtdısansə. Əhsən. Eh, Gəl əlündən tutub aparım səni. Gəl əlündən tutub səni aparım. Bu ayda nə qədər bacarsız ünsiyyət qurun əhlibeytlə. Nə qədə bacara bilirsən əhlibeytlə ünsiyyət qur. Bu ayın şahidi ilə ünsiyyət qura bilirsən, xoş hal olursan. Bu ayın şahidi bildiz kimdir. Üzümüzə gələn ayın. Əmirü'l-möminin peyğəmbərlə nüsiyyət qurun. Onlar belə belə deyək də cisman tərk ediblərl bizə, ruhənki bizi tərk edə bilmirlər. İmam Rızanın hərəmində bir cümlə var, gəlib dayanırsan ziyarətnamədə, deyib bilirəm məni eşidirsən, salamımın cavabını alırsan. Belə danışırsan ziyarətnamədə. Ustadlar deyir, dayan, gördün gözündən yaş gəldi, bil ki salamının cavabını aldı, gir içəri. Tələsmə, gaca-gaca düşmə. Gəl dayan ziyarətinin önü mənim qabağında Na salamu aleyk salamı verdin lan bilirəm e cavabımı alırsan